Hüseyin, sen telefonla oynuyordun. Yok müdür yok. Sen bilirsən ki, bu boyda obyekti sənə mən etibar Müdür eləmişəm. evdəkilərlə danışır. Ətrafı təmizləyibsən? Baxa bilərsən. Təndirin için zadın. Bəli. Buyur, baxa bilərsən. Sən bilirsən ki, o birisi işçilərdən sənə artıq maaş verirəm. Gündəlik sənə mən 20 manat verirəm. Sən bütün günü telefonla keçirsən. Keçən dəfə kamerayla baxmışam. İndi də gözümlə tutmuşam. Bu plaşki nədir düşüb yerə? Bəlkə bir şey salıb müdür. Bəlkə pişik salıb. Ay, mən sənə burada dəyər verirəm. Səni mən burada işlədirəm. Sən Allahın çörəyin yeri atsın ha ki. Sən bura nəzarət eləmirsən. Mən sənə gündəlik pul verirəm. Sən nə varsa, sən səhərdən akşama kimi telefonla oynayırsan. Mən səni qoymuşam, gələn müştəriləri qəbul elə. Çörək sat, nə bilim, plaşki sat, kitab sat, bulku sat, onu sat, bunu sat. Bağışlayın müdür. Nəyi bağışlayayım? Sabahtan səni mən burada görməyəcəm. Gəl əsəmi soysun gəl. Mən buna çörək verirəm, mən buna pul verirəm. Bu mənim obyektimi bütöv batırır. Ay, mənə nəsə olur. Aa. Müdür. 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 Müdür, gel su iç. Ay dada. Ay Allah. Dur. Müdürlər, çalışın. Bax, belə işçilərə zülüm verməyin. Nə edirsənsə, Allah onu sənin qarşıma çıxardacaq. Müdür də olsan, insansan, sən o işlətdiyin fəhlədən artıq deyilsən. Dəyər ver ki, dəyər gör. Ruzu ver ki, Allah ruzusunu yetirsin. İnsanları incitmə. Ola bilər sən müdürsən. Ola bilər sən güclüsən. Amma sən işçilərdən artıq ola bilməzsən. Bax, bugün bu videonu ona görə çəkdim. Çalışın bəziləriniz, yaxşı müdürlər də var. Bəzilər çalışın ki, Allahdan qorxun. İşlətdiyiniz fəhlələrə, nə bilim, işçilərə dəyər verin, çörək verin. Onların da ailəsi var, onlar da dolanmaq istəyir. Tək sözlü fikirləşməyin, təkcə qarnınızı şişirməyin. Allahdan bir daha qorxun.